Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Aparıcı Amil Xəlil evlilik yolunda ilk adımı atıb. Baku Veysə xəbər verir ki, o sevib seçdiyi xanımla nişanlanıb. Bu barədə Amil sosial şəbəkə hesabında bildirib. Nişanlandığını bəyan edən aparıcını yaxın dostları, tanışları, o cümlədən sosial şəbəkə izləyiciləri təbrik edərək ona xoşbəxtlik arzu edib. Xatırladaq ki, Amil Xəlil Space TV-də çalışır. O uzun müddətdir Gəl Danış Amil Xəlil ilə adlı sosial verilişin aparıcısıdır.